Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin göstərişi ilə 2015-ci ildən növbədə dayanan daha 50 Qarabağ müharibəsi əlili avtomobillərlə təmin olunub. Avtomobillərin açarlarını əlillərə təqdim edən Nazir Muavini Anar Kərimov şəhid ailələrinə, müharibə əlillərinə dövlət qayğısının artırılması istiqamətində tədbirlərin uğurla davam etdiriləcəyini vurgulayıb. 265 avtomobil vermişdi 2018-ci ildə. Bundan sonra cənab prezidentin göstərişi əsasında əlavə vəsait verildi və bu kvota 3 dəfə artırıldı və bu il ərzində 600 avtomobilin verilməsi nəzərdə tutulub. Avtomobillərə gəlişdə də 6000-dən çox avtomobil verilmişdi, növbəlik qaydasında aparılır. Biz çalışırıq ki, hərəkət məhdud vətəndaşlarımıza həssas yanaşaq, diqqətlə yanaşaq və növbəlik qaydasında da 50-50, 100-100 belə şanlı bayramlarda biz çalışırıq onlarla görüşək, diqqət göstərək və cənab prezidentin hədiyyələrini onlara təqdim edək.